Peyğəmbərin Meracı. Göy gecə məclisi qızışdırmışdı. İşıqdan gecənin gözü qamaşdı. O 7 fələyə, o 7 ülkər, Çin ipəklərinə düzmüşdür gövhər. Cənnət keşikçisi huri pərilər, hər köşkə vurmuşdu yaraşıq zivər. Bu taxtın sultanı olan Məhəmməd, keçən elçilərdən odur vəliəhd. Müşkünü saçaraq beyti əqsaya, Məkkədən ucaldı ərşi əlaya. Cismini qurtardı dünya bəndindən, etdi ərş əhlinin qəlbində məskən. 70 yollu yurtdan köçünü vurdu, çadırı 7-ci fələkdə qurdu. 9 hücrəsini bir an buraxdı, göyün 9-cu tağına qalxdı. 7-ci əflakə çatdığı zaman dışarı atıldı dördkünc daxmadan. Altında şimşək tək şığıyan büraq, günəşə qərq olmuş yəhərlə yaraq. Ərəb səmasında bir Süheyl çapdı, Yəmən gönü ondan 7 rəng tapdı. Dırnağı inci idi, quyruğu ipək, ipəyin üstündə oynar inci tək. Göbəyi müşk, ceyran deyildi bir şək, bir düzüm inci idi, ceyran dişi tək. Yüyəni xəyalə gələndən yumşaq, yürüşü oxdan da kəskin və qıvraq. Ən kəskin, ən mətin xəyal şəhbəri, ondan 70 addım qalırdı geri. Aləmlər aşmaqda bir firiştəsən, aləmlər çəkirsən, öz arxanda sən. Gecə otağından sərxoş olaraq, ay kimi gəlmişdi, əldə şəbçıraq. Elə bir sürətli addımlar atar, hərəkət edincə mənzilə çatar. Ən kəskin nəzərlə uçar yan-yana, nəzəri alırdı ayaq altına. Məhəmməd Peyğəmbər atı çapırdı, o səyyar dənizdən toz qoparırdı. Özü yol biləndi, atı yeriyən. Bu ata, o şaha olsun 100 əhsən. Evindən qapıya qalxdığı zaman əlindən təzə don geydi asiman. Onunla qaranlıq göy oldu gülzar. Ondan nur alırdı sönük ulduzlar. Pak olan bu təmiz pərdədə gərək vücuddan cismani tozları silmək. Çatdı hər dənizə 7 ülkərdə. 7 yol yuyundu o dənizlərdə. Cismindən verdi hər ulduza maya, yuxu beşiyini buraxdı aya. Utarid ulduza verdi qələmi, əlinə qələmi alarmı ümmi? Cismani şəhvəti Nahidə verdi, şükr üçün kökəni Xurşidə verdi. Mərrixə buraxdı qəzəb və acıq, acıq burada getməz irəli artıq. Müştəri ulduza kibri buraxdı, üzüyə ən parlaq yeni qaş taxdı. Ünsürü keyvana tərəf ataraq, özü ilə pak gövhər götürdü ancaq. Hər mənzil başında bəxşiş verərək, qaldı varlığından yalnız bir ürək. Nəbilər hörmətlə baş əydi ona, əl çəkdi yəhərin saf quncuğuna. At sürdü yollardan, dağlardan keçdi. Bir sıra təpəni bir anda biçdi. Yanında qasiddi Xızr ilə Musa. Atının önündə gedirdi İsa. Bir nəfəs alınca, kirpik vurunca, yaxud bir göz açıb dərhal yumunca, göyün günbədini açdı arada. Yerləri, göyləri qoydu arxada. Elə bir sürətlə parlatdı yüyən, ətrafdan olmadı tozunu görən. Onun bu yürüşdə atdığı oxdan, fələk neçə ox da geri idi çoxdan. O uzaq göylərdə nurani aldı, ruhani kəslərə nur bağışladı.
Cığırsız bir yola artıq yol saldı. Həm atı yoruldu, həm yükü qaldı. O yolda qol-qanad tökdü Cəbrayıl. Qorxudan durmayıb qaçdı İsrafil. Rəf-rəfdən keçərək bir neçə fərsəng gördü o pərdədə müxtəlif ahəng. Sidrədən ərşin pak səqfinə qədər İsmətdən bir kilim döşədi dilbər. Ərş divangahını sürətlə keçdi. Dərcin də yolunu bir anda biçdi. Çatdı son nöqtəyə, cəhət diyarı. Bitdi o nöqtədə dövrün pərgarı. Yer oğlu göylərdə hey at oynatdı. Yerləri, göyləri arxaya atdı. Mücərrəd dolanmaq çatdı bir yerə. Cismani varlığı itdi bir mərrə. Yoxluq yollarında edərkən cövlan, büsbütün ayrıldı öz varlığından. Ruhani dairə gərdişlərində, başı ilə ayağı düşdü bir bəndə. Çatdı altı, üstü olmayan yerə, çünki altı üstü bilməz dairə. Siyasət pərdəsi atıldı birdən, hücrə təmizləndi biganələrdən. O yerdə ki idrak tapmıyor məskən, salam Məhəmməddən, qəbul Allahdan. Ağızdan çıxmayan səsi eşitdi, görünməz simanı ziyarət etdi. Elə pak göründü o sahib cəlal. Nə cəhət nəzərə çarpdı, nə xəyal. Vücudu nərgiz tək bir gözə döndü. Bir kirpik qırpmadan Allaha çöndü. Yoxsa bu bağdakı sırf nərgiz olan, gözünə bir sürmə çəkmiş mizaqdan. Keçdi bir dost kimi süfrə səmtinə, verdi pay ayırdı öz ümmətinə. Ürəyi Allahın nuru ilə doldu. Bir yetim bax necə padişah oldu. Dünyaya qayıtdı çöhrəsi parlaq. Hər elmə, hikmətə vaqif olaraq. O yolu tez getdi, tez döndü yenə. Bu surət heç kəsin sığmaz fikrinə. Şimşək tək şığıdı elə sürətlə. Dönərkən yatağı isti idi hələ. O gecə adi bir gecə deyildi. O bir gecə idimi, yaxud bir ildi? Bəs bizim ruhumuz məgər bir anda dolaşa bilmirmi bu asimanda? Ruhumuzdan zərif olan bu insan bir anda aləmi seyr etdi, inan. Gözəldir, səpərək can cövhərini. Tərifə başlasam 4 yavərini, 4 gövhər satan var, 4 gövhər alan. Artıq əskiyinə qarışmaz satan. Əlinin eşqi ilə sahib qədəməm. Ömər sevgisindən uzaq deyiləm. Hər iki nur ilə nurlanır dimağ. Əbu Bəkir bir şamdır, Osman bir çıraq. Bu dərviş sifətli 4 böyük sultan, dünyaya oxumuş 4 təkbir oxuyan. Nəbilər önündə gedənə alqış, üzürləri qəbul edənə alqış. Sənsən yaranışda birinci xilqət, dövranın sonunda sonuncu ayət. Hər iki aləmə mübarək sənsən, sənə bir tay varsa, o da tək sənsən. Sənsən xəzinələr qıflını açar, yaxşını yamana edən aşikar. Ən gözəl günündə ümbətim deyə, şəfayət edirsən suçlu bəndiyə. Bir ovuc torpağam mən dərgahında, artıq bir şikaram şikargahında. Nizami tutmuşdur Gəncədə məskən.
O məhrum olmasın salamlarından.